Məğlub Ermənistan ordusu yenə çirkin əməllərindən əl çəkmir. Ötən gün qanunsuz erməni silahlı dəstələri tərəfindən açılan snayper atəşi nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu 19 yaşlı Əfqan Həmzəyev şəhid olub. 2002-ci ildə Goranboy rayonunun Borsunlu kəndində doğulan Əfqan bir il öncə hərbi xidmətə çağırılmışdı. O, bir bacının yeganə qardaşı, ailənin böyük övladı idi. Doğmaları Əfqanın mərd, vətənpərvər bir gənc olduğunu deyirlər. Sonuncu dəfə şəhid olmazdan bir gün öncə ailəsi ilə danışaraq yüksək əhval ruhiyyədə vətənə xidmət etdiyini bildirib. Bir ildən artıqdır xidmət edir. Xidmətlər öz yerində, həmişə razılıq edirdi. Hər şey öz qaydasındadır. Dünənlərim xəbər gəldi ki, şəhid olubdu. Düşmən tərəfdən açılan güllədən. Bütün bu kənddə çox hörmətli, hamının işinə yarayan, yəni ona bir saniyə deyək, dünya görüşündən uşaq demək olmazdı. Bir 30-40 yaşında məsələn insanın hərəkətini edərdi. Qonşa, qohuma, qərəbiyə kömək edərdi, can yandırardı. Kiçikdən böyüyə hər kəs əllərində bayraq, Əfqan Həmzəyevin doğulduğu Borsunlu kəndinə axışaraq onunla sonuncu dəfə vidalaşmağa gəlmişdilər. Dəfin mərasimində Goranboy rayon icra hakimiyyətinin başçısı Məhərrəm Quliyev, hüquq mühafizə orqanlarının və rayon ictimaiyyətinin nümayəndələri də iştirak edib. Əfqan Həmzəyev kənd qəbristanlığında torpağa tapşırılıb. Onun tabutuna bükülən bayraq atasına təqdim edilib. Rahim İbrahimoğlu, Yusif Kərimli, Xəzər Xəbər.